Hər vaxtınız xeyir. Real intervyu efirdədir. Şuşasız bizim işimiz yarımçıq qalar, deyən Alibaş komandan İlham Əliyev Şuşanın dirçəldilməsi, mədəniyyət mərkəzinə çevrilməsi ilə bağlı tez-tez mesajlar verir. Bəli, dövlət başçısının Şuşaya yolu bax belə başladı. 44 günlük vətən müharibəsində əldə olunan qələbədən sonra prezidentin Qarabağ səfəri intensiv hal aldı. Beləliklə İlham Əliyev qalıb sərkərdə kimi Şuşaya ikinci səfərini reallaşdırdı. Səfərlə bağlı müzakirəni Bakı politoloqlar klubunun rəhbəri Zaur Məmmədovla birlikdə müzakirə deyəcəyik. Hoş gördük Sar məllim. Hoş gördük Simnağa xanım. Sar məllim, sizin ə, ümumiyyətlə bu səfərlə bağlı bir təhlil yazınız ada tanış oldum. Ümumiyyətlə orada bir çox məqamlara toxunmusunuz siz. Sizcə prezidentin Şuşaya ikinci səfəri ə, nə ilə yadda qaldı? Bəli, Simraxanım, çox xoş haldır ki, Azərbaycanın ali baş komandanı Prezident İlham Əliyev öz ailəsi ilə birlikdə artıq neçinci dəfədir ki, Şuşa səfər edir və ümilikdə işğal altından, yəni Ermənlərin təmizləndiyi, işğal altında olan və artıq Azərbaycan ərazi bütövlüyünün təmin edilməsindən sonra bizə qayıdan torpaqlarımıza səfər edir və bu səfərin bu dəfəki səfərin Noruz bayramı ərəfəsində olması da xüsusi əhəmiyyət daşıyır, çünki biz ilk dəfədir ki, 30 ildən sonra iki Azərbaycan Respublikası həmin torpaqlarda ocaqlar qaldıq, tonqallar qaldıq və Noruz bayramını işğaldan azad edilən bölgələrdə qeyd etdik. Həmişə sizdə, sizin də arzularınız olur bilirəm ki, hər dəfə biz yeni ildə Noruz bayramı gündəvəndə özümüzə narzu edirdik, edəvdik. Gələn Noruzumuzu məhz işğaldan azad olunan rayonlarda, bölgələrdə qeyd etməyi və bu bizə müəssəl oldu. Şuşa təbii ki, Azərbaycan mədəniyyətinin beşiği olaraq bizim tariximizdə xüsusi rol oynayır. Düzdür. Azərbaycanın bir çox şəhərləri öz qədimliyinə görə dəfələrlə Şuşadan daha belə deyək də qədim tarixə malikdirlər, amma eyni zamanda Qaraqabax tarixində, müasir Azərbaycan tarixində Şuşanın da öz mədəniyyət beşiği olaraq yeri var və təsadüfü deyil ki, cənab prezident də bu bölgəyə səfərləri zamanı məhz həmin məsələlərə toxundu. Bilirsiniz ki, Vaqifin məqbrərsində oldu və Vaqifin məqbrərsinin restorasiyası ilə bağlı deməli artıq qərar da qəbul etdi və Mehriban xanım Əliyevanın başçı altında Heydər radi fonddu. Bu işlərlə məşğul olacağı yerə gəlmişkən bunu da xüsusi vurğulamaq lazımdır. Eyni zamanda digər ə, demək Pənahəli Xan'ın sarayında, Kağan sarayında və digər deməli abidələrlə tanış olan Prezident İlham Əliyev ikinci dəfə idi artıq yerə gəlmişkən o ə, deməli şüaha səfa verdirdi. Ermənistan'a mesajlar göndərdi və ermənlərin dördən necə vəhşi olduqlarını bir daha həmin o video kadrlarda da biz öz əyəni gözlərimizlə görmüş olduq. Bilirsiniz Simona xanım, adətən sahələrin dağıdılması, bölgələrin müharibə vaxtı, müharibədən sonra dağıdılması tarixdə biz rast gəlmişik. Adətən bunu kimlər edir? Vəşi qəbilələr, barbar qəbilələr özlərindən sonra şərqi evlə yeksan edirdilər. Təsirlə də olsun ki, 21-ci əsrdə həmin o vəşi, bərbər qəbilə Cənubi Qafqazdadır, bizim qonşumuzdur. Təsirlə də olsun ki, onlar siz baxın elə Şuşanın özünə baxın. Hansının ki onlar Şuşa adlandırdılar və qədim Erməni torpağı olduğunu bildirirlər. Şuşa bildiyiniz kimi vaxtı ikən bir sıra qalalardan sonra demək Pənaharlı Xan tərəfindən tikildi çünki məsələb ondan ibarət idi ki belə deyək xanın sarayına ümilikdə Qarabağ'a çox saylı hücumlar baş verirdi və o hücumlardan daha yaxşı, daha effektiv şəkildə qorunmaq üçün daha hündürdə bir şəhərin qalanın tikilməsinə ehtiyac var idi və biz Şuşanın ilk növbədə Pənahəbə daha sonra Şuşa adlandırılmış qaldığını tarixdən də bilirik. Ermənilər 1920-ci illərdə SSRV-dəki öz hava dəstəklərinin köməyi ilə Qarabağda Belədir ki, mərkəzi şəhərin Xan kəndində olması, Xan kəndində bilirsiz ki, Şuşa ətrafında xanların adətən dincəldiyi həmişə səfalı yevlərdən biri olub, Azərbaycan xanlarının, Qaraqabax xanlarının söhbət gedir və 1992-ci illərin əvvəllərindən başlayaraq, daha doğrusu 1992-ci ilin mayın 8-ci tarixində Azərbaycan tarixində qanlı günlərdən biri idi. Bu şəhər, bu rayon demək işğal olundu və bizə son hadisələrə nəzər yetirsək görərik ki, daima Ermən dil Şuşa ətrafında Azərbaycanlılara qarşı təhrifatlar törədirdilər. Azərbaycan xalqının emosiyaları ilə oynayırdılar. 2019-cu ilin mayın 8-də Şuşanın işğalının 27-ci il dönümündə Nikol Paşinyan, Xankəndindəki, Şuşadakı Erməni separatçıları, Ermənistanın Nikol Paşinyan hökumətinin üzləri orada səlfəx halda yallı oynadılar. Bu torpaqların Erməni torpağı olduqlarını bildirdilər. Bununla bağlı video kadrlar var. Azərbaycan tərəfinə belə deyək, istehzayla yanaşdılar. Ötən ilin may ayında, səhv etmirəmsə, mayın 18-də Qondarma Respublikanın Qondarma özünü prezidenti sayan Avayi Qadrutunyanın seçkilərdən sonra Xankəndində, dəyilməşuşada andıcma mərasimi keçirildi və e, bu məsələlər təbii ki ali başqomandan tərəfindən diqqətsiz qalmadı və 44 günlük müharibə zamanı yığılmış ki prezident İlham Əliyev xarici media ilə müsahibələrin birində o, o bildirdi ki Nikol Paşinyan Şuşada yallı oynayarkən bunun nəticəsini ağıl olacağını bilməli idi və biz təbii ki artıq bundan sonra gözə bilməzdik ki onlar Azərbaycan xalqının səbri ilə oynasınlar Ali başkomandan Azərbaycan xalqının önündə gedərək öz olduğumuzla birlikdə biz həmin o vandallardan, həmin o qan içənlərdən topaqlarımızı təmizlədik. Çünki bu, bilirsiz, həm də bir mənəvi və fəlsəfə məs fəlsəfi məsələdir. Bu təkcə işğal değildi. Çünki 30 illər ərzində ermənilər daima dünyanın bütün ölkələrində, o cümlədən Ermənistanda nə bildirdilər? Onlar bildirirdilər ki, Azərbaycanlılar qorxaqdır. Azərbaycanlılar cəsarətsizdir. Onlar heç vaxt torpaqlarını azad etməyəcəklər. Silahlanmaya bəli pul verirlər, amma bizə hücum etməyə cəsarət edə bilməzlər. Amma onlarla hava davaları gördük ki, məhz Azərbaycan oğulları cəsarəti sayəsində düşməni biz tarixin müxtəlif vaqtlarında olduğu kimi indi də onlara yevlərini göstərdik. Bəli simlaqa xanım, son 200 il ərzində təsir od olsun ki, Cənubi Qafqazın tarixi Azərbaycanın əleyhinə olmuşdu. Bəli. Düzdür, 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti deməli meydana gəlmişdi. Amma biz bilirik ki, Azərbaycanın tarixi əraziləri Azərbaycan Xalq Cümhuriyyətində olan 114 min kvadrat kilometrdən də dəfələrlə çox idi və həmin dövrdə də deyirlər, 1920-ci ilin əvvəllərində də bizim torpaqlarımız daima müxtəlif vaxtlarda Ermən dil tərollarına məruz qalırdı və eyni zamanda SSR tərəfindən Ermənistan'a bəxşiş kimi verilirdi. Yəni baxın, Ermən dilə Azərbaycan torpaqlarını işğal edib və onlar düşünürdülər ki, bu belə davam edəcək və yeni torpaqları yığılmışdı yani istəyirdilər. 1920-2020-ci ildə bir neçə dəfə təxribat oldu. David Tanayan 2019-cu ildə Amerikada Erməni diasporasına görüşdə bildirdi. Yeni müharibə, yeni ərazilər Biz doğrudan da çox əsəbi şəkildə bütün bunlara reaksiya verirdik. Biz bütün bunlara baxırdıq ki, sonu nə olacaq? Amma Ali Başqanmandan xüsusilə bunu vurğulamaq lazımdır. Azərbaycan xalqını xilas etdi. Çünki biz 200 il ərzində belə böyük qələbə əldə etməmişdik. Nəhayət ki, biz bu qələbəni əldə edərək Ermənistandakı bugünkü vəziyyətin yaranmasına gətirib çıxardan hadisələrin başlanğıcını qoyduq və hər kəsə Gözdağı yaşadarax göstərilmiş oldu ki, bir daha kimsə bizim torpaqlarımıza göz dikə bilməz. Və yəni gəlmişkən 2020-ci ilin məhz noyabr ayına Zəngəzurun qərb hissəsinin Ermənistan SSR tərəfindən verilməsinin 100-cü il dönümündə biz Zəngəzurun şərq hissəsi, hansı ki 90-cı illərin əvvəllərində Ermənistan tərəfindən işğal edilmişdi, azad etdik və Zəngəzurun qərb hissəsinin də yeni geoiqtisadi münasibətlərin, yəni kommunikasiya və nəqliyyat dəhlizinin əsas mərkəzi olacağı ilə bağlı da eyham vurdu. Bunu nə qədər Ermənistan istəyib istəməməyindən asılı olmayaraq Əziz e, cavan mənim deməli bu səfərin ümumiyyətlə Novruz bayramı ərəfəsində reallaşması Bəli. yəqin ki təsadüfi deyil çünki e, Şuşa bizə həm mədəni baxımdan həm də tarixi baxımdan çox əhəmiyyətli olan bir şəhərdir və böyük tarixi var oranın. O dağıntılarla bağlı istəyirdim fikirlərinizi alaq. E, Məsələn beynəlxalq təşkilatlara yəqin ki bununla bağlı müraciətlər olunacaq. Təbii ki Şuşa Ermənlilərin deyildi, deyil, onlar orada dağıntılar törədirdilər. İndi sual olunur. Siz Ermənlər 30 il ərzində Azərbaycanın torpaqlarını niyə işğal etmisiniz? İşə sal etmişsiz ona görə ki, mədəniyyət tarixini bilmədiyiniz eləsiz. Heç özəlliyi üçün biz gördük ki, bu kadrlarla şəhərlər qura bilməyibl onlar. Niyə? Çünki bunlar bacarıqlıqsızdır. Ermənistan hətta özü 30 il ərzində dövlət kimi formalaşmamasını dəfələrlə də göstərmiş oldu. Elçəkim bizim torpaqlardan, cənab prezident də dedi, Şuşa dünyanın ən gözəl şəhərinə çevriləcəkdi. Biz orada resavrasiyanı yenidən qurma və belə bir işlərlə məşğul olacağıq. Və qonşuluqda yaşayan ermənlər görəcəklər. Azərbaycan bu torpaqlara necə yanaşır ermənlərdən fərqli olaraq. O ki, qaldı beynəlxalq təşkilatların reaksiyalarına. Təs təəssüflər olsun ki, beynəlxalq təşkilatlar 30 il ərzində Səminəxan xanım reaksiya verdidimi? Biz bizi qoyun kanağı. Qedərlər orada işğal altındakı torpaqlara bir araşdırma apardılar, nələr baş verir? ATİ-nin fakt araşdırıcı missiyası bu torpaqlarda təxminən 10 il əvvəl olub. 10 il əvvəl onlar gəlib baxdılar, sonra getdilər. Bir daha gəlmədilər. Baxmayaraq Qazıbcan dəfələrlə onlara bildirdi ki, gedin, baxın, oralarda nələr baş verir. Orda qanunsuz məskunlaşma var. Siz məskunlaşmanın qarşısını alın. Hətta e, belə deyək, bu 7 rayonda məskunlaşma var və qanunsuz. Gedib baxdılar mı? Yox. Mədəniyyət tarixi abidələr dağılıb. Gedib baxdılar mı? Yox. Təsəvv Siz təsəvvür edin ki, əgər bir ordu bir olduğunun generalı Qəbri qazıb Ölülərin sümüklərini oradan çıxardırsa bunlara biz insan deyə bilərikmi? Hər hansı bir ümumi canlı məxluq adının istifadə edə bilərlərmi bunlar öz ünvanları ilə? Xeyr. Hətta digər canlıların da belə adlanı biz onların ünvanına çəkə bilmərik. Çünki bunlar kimi yeyətçi, bunlar kimi vəhşi ikinci biz belə deyək, etnik qrup adı çox təhqirlidir olsun ki, çəkə bilmərik. Və Cəlar prezident Şurağa səfərlə zamanı nə bildirdi? Bildirdi ki, gəldilər bizim torpaqlarımıza gəzdilər bizim evlərimizə amma sağol deməkdən sə nəticə itibarlı da bir vəhşiliklər törətdilər bizim e, belə deyək evləri dağıtdılar biz də bilirik ermənilər çox gözəl bilirlər ki azərbaycanlılar qədər onlara yaxşılıq edən ikinci xalq bəlkə olmuyub çünki dövlətləri olmayan qəbilə formasında müxtəlif ölkələrdə tayfa və olmasında yaşayan xalq idi onlar bu gün Bütün dünya bildirir ki, Azərbaycan müasir dövlətli 20-ci əsrdə qurulub. Biz hər zaman var idiq. Amma hər kəs çox yaxşı bilir ki, hələ 18-ci əsrin ortalarından başaq ilk dəfə daha belə deyək, kütləvi halda evməmlər birinci Piotrovdan tutmuş, Avropanın ayrı-ayrı hökmədarlarına məktub yazaraq, Şəfəvilər dövlətinin Azərbaycan coğrafiyasında özü üçün torpaq istəyirdilər və söz verdilər ki, siz bizə dövlət e, torpaq verin, hələ dövlət yox, torpaq verin, hələ ilk növbədə söhbət torpaqdan gedirdi. Biz sizin qulunuz olacağıq və burada sizin agentləriniz olacağıq. Və tarix göstərdi ki, oldular da. Türkmençay müqaviləsindən sonra, Ədrovna müqaviləsindən sonra onlar kütləvi şəkildə Azərbaycana gəldilər və 1890-cı illərdə Daşnaqçustin partiyası Böyük Ermənistan ideyasını ortaya atdı və böyük Ermənistanın reallaşması üçün hər 10 ildən bir Azərbaycan torpaqları hesabına bu dövlət böyüyə və genişlənəcək. İndi amma artıq 2020-ci ildən başlayaraq tamamilə tərs tarix artıq əksinə isqamətlanacaq və Ermənistan yaxşı olardı ki Xan kəndinlə bağlı, Ümlükdə, hətta Hadrutla bağlı bilirsiniz, bu günlərdə bəyanatlar veriblər və bildiriblər ki, biz Hadrutu işğaldan azad edəcək. Yaxşı olardı ki, Ermənilər bu gün Ermənistanın ərazisində olan torpaqların nəqibətini fikirləşsinlər. Çünki tarix ədalətlidir. Tarix ədaləti sevir və biz ədaləti mütləq şəkildə bərpərar edəcək. Bəli, Beynəlxalq təşkilatlar ikili standartlardan aparacaqlar. Onlar dağıdılmış tikillərə göz yumacaqlar çünki bunu Ermənlilər edib, Azərbaycanlılar yox. A biz onlarsız da 44 günlük müharibədə göstərdiyimiz kimi öz planlarımızı, qarşıya qoyulan hədəfləri həyata keçirəcəyik. İndi baxın Simlavı xanım, Avrikadakı konqresminlər, ayrı-ayrı təşkilatlar, Avropa parlamenti axır vaxtlar, son vaxtlar aktivləşib və hərbi əsərlərlə bağlı Azərbaycana təzyiq göstərmək istəyir. Amma bilirik onlar Həlbə Əsəv deyil, teoloqçulardır hansılar ki, üç tərəfli bəyanatdan sonra 2-3 həftə sonra Azərbaycan ərazisinə daxil olublar. Yaxşı, siz Həlbə Əsəvlərlə bağlı əgər Azərbaycana çağırış edirsinizsə, o zaman Azərbaycan Xarici İşlər Nazirinin dəfələrlə qaldırdığı min alınmış ərazinin xəritəsini Azərbaycana verməyər. Ermənistan dövləti haqqında bir belə bəyanat vermirsinizmi? Yox, axı artıq mübahisə bitir. Altı üç tərəfli bəyanat imzalanır və hə demək olar ki, hər həftə müxtəlif Azərbaycanın dinc sakinləri Ağdamda, Füzulidə, digər bölgələrdə minadan həlak olurlar və sağlamlıqlarını itirirlər. A bunun nəticəsində hər hansı bir Minsk qrupunun ölkəsi, diplomatı və ya humanitar bu sahələrdə ixtisaslaşan beynəlxalq təşkilatların nümayəndələri bəyanat verirmi? Pisləyən Ermənistanın bu minaların xəritəsini verməməsi ilə bağlı vermir. Budur bunların əsl Xissəti, əsir nümunəsi, əsir xüsusiyyəti, əsl nümunəsi, əsl xüsusiyyəti. Azərbaycan hakimiyyəti, Azərbaycan dövləti çox yaxşı kimin kim olduğunu bilir. Biz başa düşürük ki, bugünkü dünyada beynəlxalq hüquq ikinci dərəcəli idi. Beynəlxalq hüquq heç kimi reallaşmır, amma biz məhz beynəlxalq hüquq əsasında Beynəlxalq hüququnun bizə verdiyi hüquq əsasında, necə ki 44 günlük mübarizədə işğal altında olan torpaqları əvəzləri təmizlədik, bundan sonra da Azərbaycanın qarşı bütün təxribatların qarşısını alaçıq, lazım gələrsə antiterror əməliyyatları da keçiriləcək və bir-bir Erməni silahlarını lazım olan yerə göndərəcək quruculuq işlərinə xarici ölkələrdən dəstək verilir. Bilirik ki, orada e, müxtəlif ölkələrinə olan təşkilatlar orada işləyirlər hal-hazırda. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Azərbaycan prezidentinə bu gün ünvanladığı təbrik məktubunda Azərbaycanla iqtisadi əməkdaşlıq imkanlarına yenidən e, nəzərdən keçirmək arzusunda olduğunu bildiribdi. İstəyirəm bu məsələyə münasibət bildirəsiniz. Joe Bidenin 9 noyabr bayramı münasibətilə Azərbaycan prezidentini təbrikində məni bir söz e, cəlb etdi xüsusi ilə O dünyadakı yenilənmə dövründə Azərbaycan-Vağpus münasibətləri xüsusi əhəmiyyət kəsb edir, bildirdi. Yəni dünyadakı yenilənmə dövrü nə deməkdir? Bu bilir ki, biz son zamanlarda Cənubi Qafqazda yenilənmə bir yenilənmiş proseslərinin şahidiik. Hansı ki, 200 il ərzində bu dərməni məsələsi adı altında müxtəlif ölkələrin diktəsi, müxtəlif ölkələrlə apardıqları siyasət tamamilə məhv edildi. Artıq yeni siyasət ə meydana gəldi. Geoiqtisadi, geosiyasi, hətta hərbi, belə deyək, aspektdən konfiqurasiyalar dəyişdi. Türkiyə ilk dəfə olaraq 100 ildən sonra Cənubi Qafqazda hərbi cəhtdən də mövcuddur, Aqdam da vəsait. Digər tərəfdən, digər tərəfdən Abuşun xarici siyasətlə bağlı yeni siyasət, yeni daktivinasın ortaya çıxması ilə bağlıdır eyyam vurulur. Bidenin biz cənab prezident İlham Əliyevə məktubunu bu gün almış oldu. Bu fonda hansı ki, ə, deməli çoxdur Abş Azerbaijan münasibətlərinə xəlal yetirmək istəyir. Amma Abşda ağlı başında olan, rasional düşünməyi bacaran qüvvələr başa düşürlər ki, bu gün Cənubi Qafqazda 1 nömrəli Abşun müttəfiqi, əgər onlar güclü sansayısa, o cümlədən Azərbaycandır. Çünki Xəzəvin enerji resurslarını Avropaya nəqlə Afqanistanın mərkəzi Asiyanın təhlükəsizlik və eyni zamanda yol ayıcısında yerləşən abuşun e, abuşa belə deyək dost olmayan dövlətlərlə sərhəd olan ölkə kimdir? Azərbaycandır və yaxud Türkiyə. İndi bir çoxları Türkiyəni qəlbdə tənqid edir. Maraqlı məsələdir və paradoksaldır. Niyə NATO öz hərbi-siyasi müttəfiqi olan Türkiyənin Cənubi Qafqazdakı marağında e, varlığından narahatdır? Niyə NATO sevinmədi ki, üçtərəfli bəyanatda da türkə faktı var idi və Türkiyə bu gün Rusiya ilə birlikdə monitoring mərkəzindədir. Axı Türkiyə olmasaydı Rusiya təkcə olacaqdı. Yəni NATO alternativ ə, hərbi blok. Budu maraqlı olan məsələ və bu məsələdə çox təəssürat olsun ki, istə istəməz dini, etnokonfessional demək amil özünü göstərməkdədir Azərbaycanlılara qarşı, Türklərə qarşı və s. Bu ümumilikdə bu Ə, Türkiyənin beləlik Türkiyəsiz regionda uğur qazana bilməyəcəyini başa düşərək mütləq şəkildə Türk və Azərbaycan faktorundan mən düşünürəm istifadə edəcək. Əhəmiyyətli olan isə Simlava xanım bizim bu mafətin 20-sinə bizim bu yeni ilə Ə, Azərbaycan təqvimininə, belə deyək, qalıb dövlət kimi girməyimiz, qalıb xalqın nümayəndələri kimi işğaldan azad olmuş torpaqlara ayaq basmağımızdır. O ki, qaldı abuşa, Rusiyaya və digər ölkələrə onlar riyallığı qəbul etməli və ədalətin tərəfində yanında olmalıdırlar. Əksərqdə də Azərbaycan onsuz da onlar olmadan, onlar olulsa daha yaxşı olar. Onlar olmadan belə öz milli maraqlarını, dövlət maraqlarını regionda həyata keçiminə davam edəcək. Çox sağ olun Zəhir müəllim, təşəkkür edirik suallarımıza cavablandırdığınız üçün, minnətdarıq sizə. Beləliklə biz Alibash komandanın Şuşaya ikinci səfərini və Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden-ın Azərbaycan prezidentinə ünvanladığı təbrik məktubunda qeyd etdiyi kimi regional barışıq məsələlərinin həllində ölkəmizlə birgə çalışmaq arzusunda olduğunu Bakı politoloqlar klubunun rəhbəri Zaur Məmmədovla birlikdə müzakirə etdik. Sağ olun.